Erməni qızları pula görə öz bədənlərini ruslara satır. Bu açıqlamanı Xankəndidəki ana və uşaq mərkəzinin ginekoloqu Manuş Sarkisyan verib. Erməni həkimin sözlərinə görə, tək 2021-ci ildə bu mərkəzə 344 qadın müraciət edib. Onlar fahişəliklə məşğul olan qadınlar deyil. Müraciət edənlərin əksəriyyəti 17-24 yaşlı qızlardır. Onlar çətin həyat şəraitindən, maddi imkansızlıqdan rus hərbiçiləri ilə münasibətdə olurlar. Bu dəhşətli mənzərədir. Mənə müraciət edən 344 qıza sülh məramlılar tərəfindən təcavüz olunub, deyə Manuş Sarkisyan bildirib. Real rəqəmlər isə dəfələrlə çoxdur. Bu təkcə mənə olunan müraciətdir. Manuş Sarkisyan.